дорогие любители русского языка. Сегодня у нас 13-й урок. Сегодня мы с вами будем говорить о том, как переводить тексты, как искать нужные нам слова в словаре и как работать над словом. Салам, хөрмәтле ве дәярле изләячеләр, рус теле һәвәскәрләре. Bugün biz sizinle metin hakkında danışacağız. Bugün bizim 13. dersimizdi. Ve bize lazım olan sözleri lügatte nece tapmak lazımdı. Bu hakta söhbet açacağız. Bu slayda dikkatle bakın. Bu tarafa bakın. Burada yazılıb. İsimlerin ilkin forması adlı haldı. Bu ne demekdir adlı haldır? Bu demekdir ki, siz mətində ismi başqa bir formalarda görə bilərsiniz və bu sizi çaşdıracaq. Məsələn, siz hansısa sözü başqa bir formada görsəniz, yəni onun ilkin formasında görməsəniz və o cür formada götürüb onu lüğətə, elektron lüğətə götürüb salsanız, başlasanız axtarmağa, görəcəksiniz ki, belə bir söz yoxdur lüğətdə. Və siz təəccüblənib deyəcəksiniz, görəm bu necə sözdür ki, bu heç bir lüğətdə yoxdur. Amma iş ondadır ki, bütün isimlər adlı halda, ancaq ilkin formada, lüğətdə axtarıb tapmaq olur. Siz sözün başqa bir formasını daxil etsəz lüğətə, siz onu tapa bilməyəcəksiniz. Mən indi elektron lüğətdən danışıram və siz elektron lüğəti götürməsiniz, kitab formasında buraxılmış lüğəti götürsə həmçinin. Bütün lüğətlərdə hansısa qaydalar işləyir və bu qaydalar haqqında mən sizə indi məlumat verəcəm. Sizə isim lazımdırsa, siz ismin ancaq adlı halda olan formasını daxil eləməlisiniz ki, sözün tərcüməsini tapa biləsiniz. Hansı şəkilçilər olmalıdır? Qadın cinsidirsə, a, ya, ya da ki, məhkiznak olmalıdır. Kişi cinsidirsə, sonu samit ya məhkiznak olmalıdır. Orta cinsdə sözdürsə, o, ye, yo ya da ki, mə sonluqda siz görməlisiniz. İsmin cəm halında i, ı ola bilər ya da ki, a, ya ola bilər. Bax, bu sonluqları görsəniz də, yenə də siz ismi götürüb qoymalısınız. Tək hala və ancaq tək halda onu tapa bilərsiniz. Düzdür, belə isimlər var ki, onların tək halı yoxdur, ancaq cəm halı var. Belə sözləri siz tapa bilərsiniz lüğətdə. Baxaq, görək, sifətdən söhbət gedirsə, biz sifətin necə lüğətdə axtarıb tapa bilək. Sifətin ilkin forması adlıq hal kişi cinsidir. Siz hansısa sifəti mətində qadın cinsində görsəniz və o cür lüğətə yerləşdirsəniz, siz onu tapa bilməyəcəksiniz. Biz bugün sizinlə işləyəcəyik və elektron lüğətdə sözləri axtarıb tapmağı çalışacağıq və mən sizə göstərəcəm ki, siz sözü düz daxil etməsəniz, lüğət sizə tərcüməni verməyəcək və bu çox vacibdir. Bu qaydaları bilməyəndə və işləyəndə insan sözlərin tərcüməsini tapa bilmir və bezikir. Deyir ki, mən bu dili öyrənə bilmirəm. Bu necədir? Heç bir sözün tərcüməsini tapa bilmirəm. Bax, belə bir məqamlar olmamaq üçün siz gərək qaydaları biləsiniz. Siz sifət axtaranda ancaq ilkin forma adlı hal kişi cinsini götürməlisiniz. Yəni, nə deməkdir adlı hal kişi cinsi? Sifətin sonluğu oy, ıy ya da ki iy olmalıdır. Bütün başqa bir formalarda olsa, siz tapa bilməyəcəksiniz sözün tərcüməsini. Baxın, bu tərəfdə mən yazmışam sizə hansı şəkilçilər ola bilər. Ola bilər
ogo, yego, omo, yemo, im. Bak bu şekilciler olsa siz bu şekilcileri, bak bu şekilcileri değişmelisiniz. Biz sizinle danışmışıq ve demişik ki sifatin məhz axırıncı iki, sözün axırıncı iki yazılmış hərfi sonluq sayılır ve məhz bu iki hərif değişilmelidir. Ya iki hərif, ya da ki ola bilər sifətdə üç, bax bu cür hərflər ola bilər, sonluqdur bunlar hamısı. Bu sonluqlar değişilmelidir, bu sonluğa, bu cür sonluqlara değişilmelidir ki sifət tapılsın. İsimdə, siz bilirsiniz ki isimdə adlıq halda bir sonluqdur. Belə sonluqlar isimlərdə ola bilər. Hətta cəm formanı götürək. İsimlərin cəm forması. Am, yam, ami, yami, ax, yax. Bax, bu cəmdir. Bu tək halda olan, bu isə cəm halda olan formalardır. Bunların hamısını, bax, burada olan formalara dəyişmək lazımdır. Təzə-təzə sizə bu bəlkə qəribə və çətin gəlir. Gəlin feilə baxaq. Feildə lüğətdə ancaq məsdər formanı yerləşdirmək olar ki, məsdər formada siz sözün tərcüməsini tapa biləsiniz. Başqa bir formalarda, bax bu formalar olsa, birinci şəxs, ikinci şəxs, üçüncü şəxs, cəm tək formalarda, bax burada təkdir, burada isə cəmdir, burada isə keçmiş zamanın formalarıdır, cür sözü götürüb, lüğətə yerləşdirib tapa bilməyəcəksiniz. Məs sözü çevirib məsdərə qoymaq lazımdır ki, məsdər şəkilçisini qoymaq lazımdır ki, siz fiili tapa biləsiniz. Ya da ki, sözlərin sonunda bax belə bir hərif birləşmələrini görməlisiniz ki, siz onu lüğətdə tapa biləsiniz. Bax, bu cür şəkilçilər sizə kömək etməyəcək. Siz sözün tərcüməsini lüğətdən tapa bilməyəcəksiniz. Gəlin baxaq say. Sayın ilkin forması, o da adlıq haldır. Son hərflər sayda, bax, bu cür olmalıdır. Bu cür olsa biz onları tapa bilməyəcəyik. Sözləri, bizə lazım olan sözləri tapa bilməyəcəyik. Gəlin bura baxaq. Məsəl üçün çitayet. Siz mətində çitayet, oxuyur formasını, məsəl üçün Arif kitab oxuyur. Bunu necə tərcümə edəyik? Arif başa düşürük ki, adı kitab oxuyur. İndi orada olacaq çitayet knigu. Bax, bu çitayet sözünü götürüb lüğətə yerləşdiririk və heç nə tapa bilmirik. Bəs necə etməliyik ki, biz bilək ki, bu çitayet nədir? Siz bu sözün tərcüməsini özünüz bilirsinizsə, oxuyur əladır. Amma ola bilər ki, siz onu bilmirsiniz. Siz axı sözlərin hələ ki azını bilirsiniz, çoxunu yox. Onda biz nə edirik? Biz bilirik ki, yet, axırıncı iki hərif, bu sonluqdur, fiilin sonluğudur. Amma bizə lazım olan formada sonluq deyil. Biz nə edirik? Bu iki hərfi biz götürürük və fiilin məsdər şəkilçisini yerinə qoyuruq. Olur şitat. Və bu formada siz hansı istəyirsiniz lüğətdə, istəyir elektron, istəyir kitab versiyasında, siz rahat bu sözü tapa bilərsiniz. Şitat. İndi ismə baxaq. Siz hansı mətində proqramoy sözünü görmüşsünüz və bilmirsiniz nədir? Burada nə etməli? Siz ismə baxanda, keçən slaytda verilmişdi, bax bu şəkilçi, yəni bu sonluq verilmişdi ki, ismin bax belə bir qadın cinsində şəkilçisi ola bilər. Siz bu şəkilçini atırsınız və ismin adlıq halında qadın cinsində olan sonluğu əvəzinə yazırsınız. Olur proqramma. Bax, belə formada hansı istəyirsiniz lüğətdə bu sözü tapa bilərsiniz. Gəlin
bu sözə baxaq. Bu söz sifətdir. Və burada yazılıb большая, böyük. Amma sonluq, sifətin sonluğu qadın cinsindədir. Biz isə qaydanı sizinlə daha bilirik. Hansısa sifəti lüğətə tapmaq üçün ancaq kişi cinsinin adlı halını tapmalıyıq və məhz kişi cinsi adlı halı tapanda biz bu sözün tərcüməsini lüğətdə tapa bilərik. Onda nə etməliyik? Biz bilirik ki, sifətdə axırıncı iki hərif sonluq hesab olunur. Biz bu sonluğu silirik və əvəzinə kişi cinsində olan sonluğu daxil edirik. Kişi cinsində olan sonluq ola bilər oy olsun, ola bilər ıh olsun, ola bilər də ih olsun. Çətinlik bundadır, düzdür, amma hamısını yoxlamaq lazımdır. Siz oy qoyun və lüğətdə axtarın, baxın görün alınır mı большой? Məsəl üçün sinih, burada ihdir, şəkilçi, göy, umnih, ıhdir sonluq. Bax, üç dənə şəkilçi ola bilər sifətdə, siz hamısını yoxlayıb, birazdan sonra sözləri tanıyacaqsınız və sizə lazım olmayacaq bu formalar. Siz elə sözə baxan kimi onun ilkin formasını tanıyacaqsınız və lüğətdə lazım olan sözləri tapacaqsınız. Bu sözə baxaq. 15-ci. Siz bu sözü bu formada, bax, belə bir solluqla tapmışsınız və bilmirsiniz bu nədir. Biz sizinlə sayıları keçmişik və yəqin ki, o dərsi yaxşı əzbərləmişsinizsə, 15-ci bilirsiniz nədir. Düzdür, orada başqa cür səslənir. 15-ci sizə tanış gəlməlidir. Ona görə ki, sözü əzbərləmişsinizsə, biləcəksiniz, tanış gələcək sizə bu söz. Və burada necə işləyirik biz? Biz belə atırıq. Ci, bax, bunu atıb ci qoyuruq. 15. Bax, belə bir formada siz deyir, ürəyiniz lüğətə yerləşdirib tapa biləcəksiniz ki, 15 15 deməkdir. Saytdan mən sizin üçün mətnlər götürmüşəm və siz də istəsəniz daha çox mətnlər bu saytdan götürüb üzərində işləyə bilərsiniz. Bu saytda bəzi mətnlər hecalanıb, hazır formada, hecalanmış formada var və mən onu kopya eləyib daxil eləmişəm prezentasiyama. Baxın, elə belə hazır bu cür götürmüşəm və siz bundan da artıq mətnlər götürə bilərsiniz və bu cür işləyə bilərsiniz üzərində. Baxın, bax, burada balaca bir mətin, bunun üzərində biz işləyəcəyik. İspugalis. İspugalis nə deməkdir? Qorxdular. Yəni, kimsə, bir neçə nəfər, cəm haldı, qorxdular. Belə bir formada biz götürüb sözü daxil etsək lüğətə, biz tapa biləcəyikmi onun tərcüməsini ki, bu qorxdulardı? Yox, tapa bilməyəcəyik. Biz nə etməliyik? Biz atmalıyıq bu şəkilçiləri. Bax, S məkiznak. Bax, li atmalıyıq. Bu şəkilçiləri atmalıyıq və qoymalıyıq bura bunun əvəzinə испугаться, qorxmaq. Yəni, fiilin məstər formasını qoymalıyıq. Məstər formasını qoyan kimi o dəqiqə tapacaq. Испугаться, qorxmaq. Две девочки и мальчик пошли в лес. Əvvəl tərcümə edim sizə, sonra biz lüğətlə də işləyəcəyik və baxacaq bu formada, burada mətndə olan formada biz tapa bilirik ya yox. Две девочки, iki qız и və мальчик oğlan пошли в лес. Meşəyə getdilər. Пошли. Пошли nə deməkdir? Getdilər. Пошли fiilin keçmiş zamanıdır və biz burada leave formasını götürürük. Və tapa bilməyəcəyik bu formada.
Ama ilin məstəringo isə payti. Bu formada rahat lügətdə tapa biləcəyik. Sonra tam orada ani sabirali orehi. Orada yani meşədə ani onlar qoz yığırdılar. Yani qoz ağacından qozları yığırdılar. Vdruk birdən ktota kimsə выскочил из-под куста. Выскочил sıçrayıp çıktı. Kolun altından birden kolun altından kimse sıçrayıp çıktı. Девочки, fikir verin, cem formada ismin cem formasıdır. Burada da sonluk var. İ ismin cem formasını gösterir. Biz onu lügətdə axtaranda ancaq ini atıb əvəzinə a qoymalıyıq və devoçka tək halda axtarmalıyıq sözü tərcüməsini tapmaq üçün. И девочки испугались, qızlar qorxdular и və побежали, qaçdılar. Burada da побежали, görürsünüz, qaçdılar. Burada keçmiş fiilin keçmiş zamanı da göstərilir. Bu formada biz lügətdə onu tapa bilməyəcəyik. Yəni bu lini ataq, bu şəkilçini ataq və əvəzinə побежат fiilin məstər formasının şəkilçisini qoyaq. T məhkiznak. Bunu qoyan kimi побежат sözü tapa biləcəyik lügətdə. Одна девочка уронила корзину с орехами. Bir qız qozla olan səbəti əlindən saldı. А мальчик не побежал. А isə а мальчик oğlan isə не побежал, qaçmadı. Он смотрел. O baxırdı. Кто это выскочил? O baxırdı. Kim sıçrayıb çıxdı? А это, bu isə был idi. Заяц, bu isə dovşan idi. Yəni dovşan kolun altından sıçrayıb qaçıb, qızlar kirəşib ki, ay aman, bu kimdi koldan qaçırlar arxaya baxmadan. Bir dənə oğlan qorxmadan baxır və görür ki, bu sadəcə dovşan idi və qorxmağa bir səbəb heç yox imiş. Çiki sözünü götürək, sabirale sözünü götürək, kusta, bax bu formanı götürək və baxaq görək nə alınır. Bu lügətdir, poliglot lügətidir, çox yaxşı lügətdir, xoşuma gəlir. Devoçki götürək, devoçki, qızlar, görürsünüz, tamamilə başqa şey çıxır. Amma indi ini ataq və a formasını qoyaq. Девочка, aha, çıxdı qız, kiçik qız, qız uşağı. Görürsünüz nə əla. Gəlin, burada собирали. Bu sözü başqa söz çıxır. Собирание, собирание toplama, toplanma, yığma, yığılma çıxır. Собирание. Amma bizdə собирали oxşardır. Siz daha mənasını başa düşə bilərsiniz. Amma gəlin bunu lazımlı formaya qoyaq. Aha, собрать formasını yığmaq, toplamaq, dərmək, meyvə məsəl üçün. Burada 6 forma qeyd olunub lüğətdə. Kusta. Kusta kol deməkdir. Kustarnik sizi sözü çıxır. Kol, kolluq. Sözü siz lügət tələb elədiyi formada daxil etsəniz, onda nəticə alıb tərcümə ilə işləyə bilərsiniz. Siz Google var, Yandex tərcümə var, amma Azərbaycan dilindən rus dilinə tərcümə eləyəndə mətnləri o qədər də keyfiyyətli mətnlər alınmır. Səhvlər çox olur və ona görə siz özünüz tərcümə etsəniz, sözləri öyrənərsiniz, eyni zamanda cümlə qurmağı da öyrənərsiniz. Bu sizə daha çox xeyir verə bilər. Sizə dediyim saytdan mətnlərə baxaq. Siz video çarxı saxlayıb bu vərəqləri skan eləyib bir-bir sözlərlə işləyə bilərsiniz.
Size dediğim sayta dahil olup orada başka metinler götürebilirsiniz. Bu da axırıncı slayddır. Ve görürsünüz, Hitraya Lisa, Biç Tülkü. Ve burada kim ki təzə başlayır oxumağa, onlara bu hecalanma çox xeyirdir. Ve yavaş yavaş oxuyacaklar. Lisa, Bıla, Golodna. Kim ki yaxşı oxumağı bacarır, oxuyacak Lisa, Bıla, Golodna. Ona, Legla. O uzandı, yattı. Nasnek, İzakrıla, Glaza. O qarın üstüne uzanıp gözlerini bağladı. Kim ki yaxşı oxuyur, o onlar təbii ki oxuyacaq. Ana legla nasnek, izakrıla glaza. İşləyin, mətnləri oxuyun, lüğətlə işləməyi öyrənin. Bu dərs sizin üçün çox faydalıdır.